İnsan ümumiyyətlə mühasibə etmədən, özünü hesaba çəkmədən xalis niyyətə çata bilər? Necə ola bilər, mən başa düşmürəm. İnsan gərək zəifliklərini bilsin ki, niyyətini qarışdıran nədir ki, ixlaslı ola bilsin də. Biz əməl edirik, ixlasa çata bilmirik. Niyə? Çünki özümüzü tanımamışıq. Bu ixlasıma zərbə vuran, niyyətimi qarışdıran hansı xüsusiyyətlərdir? Onları müəyyən etməliyəm. Ona görə deyir, Leysə minna mən la yuhasib nəfsəhu fi kulli yevm. Bizdən deyil o kəs ki, hər gün özünü hesaba çəkmir. Özü ilə xəlvət eləmir. İnsanın ən çox tanımalı olduğu varlıq insan özüdür. İnsan özünü mütaliə etməlidir. Gününün bir hissəsini buna aid eləməlidir. Buna ayırmalıdır. Vaxt ayırmaq lazımdır. Vallahi çox təhlükəli nəfs var bizim içimizdə. Ömür də keçir. 40-a çatandan sonra ümumiyyətlə çətinləşir. Get-gedə bilirsiniz, uzaqlaşırıq, məqsəddən uzaqlaşırıq. Çünki özümüzlə məşğul olmuruq. Mexanizmi nədir? Mexanizmi özünü təftiş eləməkdir. Nəfs imkan vermir, 100 dənə bəhanə gətirir. Belə bir nəfs var bizim içimizdə. Gəl onu oturdasan yerində. Ki sakit səsin çıxmasın, mənə mane olma. İmkan verməyə o bizə bəhanə gətirsin, üzür gətirsin. Adam oturur özü ilə danışmaq, o mane olur, 100 dənə bəhanə gətirir. Adam öz-özünə deyər ki, bağışlayın məni, deyər biraz kişi ol. Özüvə heç olmasa münasibətdə kişi ol. Səmimi ol, deyən ki, bax, bu namərtliyidir sən eləyirsən. O imkan vermir insana. Peyğəmbərlərdən biri şeytandan soruşdu ki, insanlara nə vaxt hakim olursan? Dedi ki, birinci günah eləyəndən, bir dənə günaha vadar edirəm. Sonra o mənimdir. Necə yəni? Bilirsiniz necə? Bir dənə günahı ki, elədi, başlayır özünü müdafiə eləməyə. Vəssalam, xarab oldu. Başlayır özünü müdafiə eləməyə, nəzəriyyə yaradır. Nəzəriyyə uydurur. İnsanlar özünə bəraət qazandırmaq üçün bilirsiniz nə qədər izmlər uydurublar. Bilirsiniz nə qədər nəzəriyyələr yaranıb, insanların öz əməllərini, çirkin mahiyyətini yozmaq üçün, özünə bəraət qazandırmaq üçün. Adam özü özünə üzür gətirir. Və sonra nəzəriyyə sahibi olur. Bilirsiniz nəyə görə? Bir dənə pis iş gördü. Kişiliyi çatmadı. Bağışlayın, mən hərdən bu sözlərdən istifadə edirəm. Çünki insan gələk özünü bəzən belə məzəmmət eləsin. Kişiliyi çatmadı, etiraf eləsin ki, mən səhv eləmişəm. Bu kişiliyi mərddi istəyir. Dinən də bunu dinən ki, mən səhv eləmişəm. Bunu demədi, nəzəriyyə yarattı. Filan şeyə görə, filan şeyə, o filan şeylər yığıldı, oldu bir dənə həyat fəlsəfəsi, ömrünü zay elədi. Nə var, nə var, bir dəfə bir əməlinə bəraət qazandırmaq üçün bunu elədi. Özünü xarab elədi. Quran buyurur ki, bu ayəni yadda saxlayın. Bəlil insan alə nəfsihi bəsirə və ləv əlqə məazirə. Buyurur ki, həqiqətən insan özü özünü yaxşı tanıyır, baxmayaraq ki, üzür və bəhanə gətirir, baxmayaraq ki, 100 dənə üzür gətirir. Yəni, insan düşünsə, özünü tanıyar. Özünü tanıyar və nəfs imkan verməz ki, nəfs ona bəhanə gətirsin. Biz bilirsiniz, niyə düzəlmirik, gedirik Məkkəyə. Məsələn, Kərbəlaya, Məşədə, ya otururuq evdə xəl, deyir, ay Allah, sabahdan düzəlirəm, vəssalam, da düzəlirəm. Daha fiso, sabahdan başqa cür olacaq. Amma fiso olmur, yenə də davam edir, yenə də davam edir. Sizcə niyə? Ona görə ki, özümüzü tanımırıq. Özümüzü tanımadığımıza görə.
Adam özünü tanımasa düzəlməsi mümkün deyil. Düzəlmək nədir? Yəni biləsən hər tərəfli ki, dərdin nədir? Dərdin nədir? Yoxsa qərarla düzələn məsələ deyil. Qərar verdim, düzəlim. Hamımız düzəlmiş olar. 100 dəfə qərar vermişik. Yenə də köhnə hamam, köhnə tasdır. Sizcə səbəb nədir axı? Axı istəyirik düzəlmək. Səbəb nədir? Səbəb budur ki, axı bilmirik dərdimizdir. Nə düzəlsin axı? Elə ümumi də düzəlim. Elə olmur. Ümumi olmur. Gərək konkret qabağında məqsəd ola. Bir sözünə gözəl məşğuliyyətdir. Özünlə məşğul olmaq. Vaxt yoxdur. Mən qərb alimlərindən də nümunələr, misallar göstərərəm ki, bunların hamısını mən bağışlayınca vaxt azdır deyə işarə edəmirəm. Bir neçə dəfə bir tədbirlərdə psixoloqlar mənə xüsusən çox yaxınlaşıb ki, biz sizin söhbətlərinizi dinləyirik və müasir psixologiya ilə tam üst-üstə düşür. Mən deyirəm, bu mənim söhbətlərim deyil, bu dinin dediyi sözlərdir. Müasir psixologiya ilə tam deyir, yüzə yüz uzlaşır. Neçə dənə Azərbaycanda tanınmış psixoloq mənə verilişlərdə bu sözü deyib. Bu hədislərin dediyi, demişəm ki, bu hədislərin, Quran ayəsinin dediyi şeylər deyir, bəli, indi biz deyirlər, sizi hamıdan yaxşı anlayırıq. Bu da, mən də demək istəyirəm ki, bu mənim fikrim deyil, bu dinin göstərişlərdir, valla sadəcə düşünüb nəticə çıxartmağa çalışmışıq. İstəyirsənsə dinin hökmləri sənə fayda versin, o bir şeyə bağlıdır, özünü hesaba çək. Yoxsa ki, namaz qılacaqsan, xeyri yoxdur. Özünlə məşğul olmasan, dinin hökmləri, o lazım olan fayda var, o faydanı sənə verməyəcək. O faydanı sənə verməyəcək. İnsanın özü ilə xəlvəti olmasa, o düzələ bilməz, həyatdan da zövq ala bilməz. Həmişə nigaran yaşayar. Çünki içində qalaqlanır o mənfiliklər. Yığılır üst-üstə, o nizamsız bir hala düşür. Neynəsə də o özündə bir aramlıq tapa bilmir. Şirin həyat o həyatdır ki, insan özü ilə məşğuldur, Allahla bir xəlvəti var. Vallahi ki, bunun ilk növbədə gözəlliyi elə dünyadadır. Özdə bu bir dəfə, iki dəfə, beş dəfə ilə düzəltmir. 365 gün fi kulli yevm. 365 gün özü araşdır ki, axırda nəfs özündən biraz göstərsin sənə. Bilirsiniz? Biz bir sizinlə yarı yolda qalırıq, bir həftə 10 gündür, nə oldu elə? Tələsməyin, biraz proses uzana bilər, zaman apara bilər. 365 gün məşğul ol, axırda görəcəksən bir qədər özündən nəfs göstərdi. Yapış yaxasından deyirəm, bax, ay namərd, tapdım sənin bir dərdini. Biz necə incə məsələdir, incə işdir bu. İnnən nəfsə ləəmmarətun bissu. Quran buyurur, həqiqətən nəfs pisliklərə əmr edir. Hər dəqiqə bir dənə əmri var onun. Hər dəqiqə bir dənə hökum çıxardır. Hey plan qurur. Ona nəzarətin yeganə yolu insanın özünü təftiş eləməsidir. İnsan çox mürəkkəb və çox dərin bir varlıqdır, ən dərin varlıqdır. O dərinə başvurmaq lazımdır. Və Allah bizdən təkcə əməl istəmir. Allaha lazım olan biz necə əməl etdiyi və nə üçün etdiyi. İnnəməl əmal bin niyyat. Əməllər niyyətlərə bağlıdır. Siz elə bir niyyəti bilmək asandır. Sirdir, müəmmadır, mən bu işi niyə görə gördüm? 100 dənə fikir qarışır, bilirsiniz, özümüzdə xəbər olmur. Bir dənə məsələyə toxunub sözümü yekunlaşdırıram, bağışlayın. Vaxtınızı çox almaq istəmirəm. Mühasibə mövzusunu tam anlamaq üçün qiyamət mövzusuna da fikir verməyimiz lazımdır. Qiyamət mövzusundan yaxın bir mövzudur. Bizi qarşıda bir hadisə gözləyir. Eşitmişsiniz o hadisə haqqında? Bizi qarşıda mühüm bir hadisə gözləyir. O hadisənin adı qiyamətdir. Qiyamət hadisəsidir. Çox mühüm, vacib bir hadisədir. Önəmli bir hadisədir. Qiyamətdən də bizi bir hadisə gözləyir ki, o qiyamət qədər mühümdir.
Bu hadisə nədir? Bizi hesaba çəkəcəklər. Heç hesaba inanan adamlara oxşamırıq, biz. Oxşayırıq. Mən hesaba inanan adam bizim kimi olmaz. Özünüz bilirsiniz, Allah şahiddir, görmüsünüz, mən neçə illərdir sizin qarşınızda danışıram, mən nəsihət eləmək əhli deyiləm, özümdə zərrə də ləyaqət görmürəm. İş də belə gətirib ki, sizin də bəxt üzün, üzünüzə gülməməyindən kimi oturub bir saat məni dinləməlisiniz. O da bilmirəm nə, hansı günahınıza görə Allah verib sizə bu cəzanı. Məndə bu nəsihət etmək səlahiyyəti yoxdur və mən adətən də bu mövzulara neçə illərdir görürsün toxunmuram. Toxunmuram çünki səlahiyyətim yoxdur. Mən sadəcə nələrsə bildiyimi bölüşməyə çalışıram. Amma hərdən bir ildə bir dəfə, iki dəfə də bizim də haqqımız var da bir kəlmə deyək, özümüzü danlayaq. Bizi hesaba çəkəcəklər, qiyamət hesabı var və bu qiyamət hesabı çox çəkəcək, uzun çəkəcək. Neçə il yaşamısan? 70 il. Bu 70 ili zərrə-zərrə hesaba çəksələr nə olur? Fəmən yəməl misqalə zərrətin xeyran yara. Misqalə zərrə, bilirsiniz nədir? Labda, xırda, xırda, hər addımın hesaba çəkilməsi. Bu hesab, ümumi hesab deyil. Həyatın zərrə-zərrə hesaba çəkilməsi. Görün, nə qədər mühüm hadisədir. Ömrümüzü qoyacaqlar qarşımıza, neçə saat yatdın, filan qədər. Neçə saat yedin, filan qədər. Neçə saat bihudə-bihudə oturdun çayxanalarda, neçə saat. Saatların hamısını hesablayacaqlar. Çayxanada oturmaq biri var ki, gedib dostlarla bir saat Allah üçün niyyətlə, nizamla, intizamla insan deyək ki, mən gedirəm, bir saatda dostlarla oturacam, saat yarım. Bu özü də bir ibadətdir. Çayxanadan söhbət getmirək, hər hansı bir yerdə ki, otura, fikir mübadiləsi ola, danışa, gülə, zarafatlaşa, bu həddə olarsa. Yoxsa yox, bihudə-bihudə saatlarla vaxtın, onların hamısı qiyamətdə hesablanacaq. Neçə saat idi bu? Bu saatlar ərzində neçə kitab oxuya bilərdin, qoyulacaq qarşıya məsələ. Bu saatlar ərzində neçə dənə faydalı iş görə bilərdin. İnsan başını tutacaq, həsrət içində qalacaq. Ömrün zay elədiyi saatlar saniyə bə saniyə hesab çəkiləcək. Saniyə bə saniyə. Hesab deyiləndə bunu nəzərinizə gətirin. Yoxsa ümumi bizdən soruşacaqlar. Yox, xırda-xırda həyatın amba-an, nöqtə-bə-nöqtə sorğu-sualı aparılacaq. Danışıram, görürəm ki, yaxşı danışa bilmirəm bu sözü. Çünki özümdə inanmamışam axı. Bu sözü yaxşı danışsam, yaxşı dinləsək bu halda olmarıq. Bizi qarşıda elədiyimiz əməllərin belə deyə zərrə-zərrə hesabı gözləyir. İmam Sadiq əleyhissalam nə buyurur? Buyurur, hasibu ənfusəkum qəblə ən tuhasəbu aleyha. Nə qədər ki, sizi hesaba çəkməyiblər, özünüz özünüzə hesaba çəkin. Fə innə lil qiyaməti xəmsinə mavqifa. 50 dayanacağı var qiyamətin buyurur. Bilmirəm, 50 dayanacaq. Yəqin birində malla bağlı baxırlar. Hardan qazandın, hara xərclədin. Birinin, nə bilim, vaxtı baxırlar, birdə nəyə baxırlar, bilmirəm. Hədis buyurur, 50 dayanacağı var. Hər birində saxlayırlar. İndi siz buna real bir şey kimi qəbul edin bu saat. Onda görərsən ki, adam otura bilmir yerində. Bax, təsəvvür edin ki, bunu vəd edirlər. Qalxacaqsınız, 50 dənə dayanacaq keçməlisiniz. Dayanacaqsan, burada filan şeyi dəqiq hesablayacaqlar. Əlin işarəsinə qədər, üzün mimikasına, birinə göz vurdunu, elə bilirsən, keçdi, getdi. Dəqiq, 50 dayanacaq da hesablanacaq. Ona görə deyir, əmmə yətəsəəlun ənin nəbə il əzim, nə haqda soruşurlar böyük xəbər haqqında. Böyük xəbər. Allah bir şeyə böyük deyirsə görün o nədir? Biz zarafat bilirik.
Mən sizi qorxutmamışam ki, indiyə qədər. Mənə dinləsən, yaxşı danışırsan, adam qorxmur. Ona görə gəlirlər hamı mənə qulaq asmağa ki, hamı yoxa bir qisim ki, yaxşı danışır. O biri mollalar kimi adamı qorxutmur. Hərçənd ki, mən özümü molla hesab etmirəm də indi. Yenə deyirəm, bildiyimi sadəcə sizinlə bölüşürəm. Amma o şeyx Şuştəri rəhmətli deyirdi, demişəm bunu sizə keçmişdə deyir, olub belə bir hadisə. Minbərin üstündə danışır da bilmir də cəmaatla necə eləsin. Danışırdı, birdən belə üzündə həyəcan işarəsi ilə dedi ki, elə bil yanığı gəlir. Deyir, elə bunu deyəndə bir-birinə baxdılar, durdular qaçmağa məsciddən, sözünü yarımçıq qoydular. Deyir, elə dalları isə baxa-baxa dedi ki, Allah deyir, yanığı gəlir, qaçan yoxdur, şeyx dedi, qaçdı sanbız. Allah deyir, valla, deyir ki, əmmə yətəsəəlun ənin nəbə il-azim, nədən soruşurlar böyük xəbər haqqında, 50 dayanacaq var. İmam Sadiq ə.səlam buyurur ki, hər birində 1000 il dayanacaqlar. Bu rəqəmlər şərtidir, amma böyük müddəti göstərir. 1000 il. 1000 il dayanacaqlar. Oradan tez keçməyin yolu nədir? Biri şəhidliydi. Ona görə ağıllı adamlar şəhidliyi arzulayır. Canlarını düşmənin qarşısında sipər edən insanlar. Onlar böyük xidmət edir insanlığa, həm də ağıllı adamlardır. Onların ağıllı olduğu bir üstündə zaman bəlli olacaq. Cəmaat məhəttəl dayanacaq növbədəki, Hasan mənim hesabım çatar. Onlar gəlib cəmaatın yanından İşıq surəti ilə keçəndə baxacaqlar cəmaata, cəmaatda bunlara. Hamı deyəcək, bunlar nə ağıllı adamlar idi. Bizim başımız boş-boş işlərə qarışanda bunlar anladılar ki, nə inəmək lazımdır, nə istəmək lazımdır. Bunlar anladılar bunu. Bunlar onu başa düşdülər. O hesabın asanlaşmasının yollarından biri şəhid ölümüdür, şəhadətdir. Biri də ki, insanın özünü hesaba çəkməsidir. O adamların da ağıllı olduğu qiyamətdə özə çıxacaq. O adamların ağıllı olduğu o zaman bəlli olacaq. Cəmaat başqalarının eybini araşdıranda bu ki, öz eybləri ilə məşğul idi. Onda ki, rahat hesab çəkəcək, cəmaat deyəcək, biz nə ağılsız idik. Bu qədər vaxt ki, qoyurduq onun bunun söhbətini eləməyə, günah işlər görməyə, bu insan özü-özü ilə məşğul idi. Adam özünü niyə hesaba çəkməlidir? Heç nə, sabah hesab var qiyamət. 124 min peyğəmbər gəldi bizə dedi. Dedi ki, hesab var, sabah səni hesaba çəkəcəklər. Sonra o suala çəkəcəklər. Bu səbəb bəsdir ki, biz özümüzlə məşğul olaq. İmam Səccad ə.səlam ayrıca cəhənnəm üçün fəryad edir. Ayrıca hesab üçün fəryad edir. Çünki hədislərdə var, cəhənnəm əzabından betərdir. Bəzilərini dəqiq hesaba çəkəndə deyəcək, ilahi, utandım xəzalətdən ölürəm, Cəhənnəmə at canım qutarsın. Yəni, cəhənnəm arzuya çevrilir hesabın müqabilində. Cəhənnəm, o cəhənnəm ki, insanlar ondan qaçır. Bilirsiniz, niyə? İndi, axı biz indi bizdə abrı həyə var da hamımızda. Amma oranın abrı həyası başqadır. Hicab gözdən çəkiləndə insanın həyası artacaq. Nə elədiyinin mahiyyətini başlayacaq.